Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin dəvəti ilə ölkəmizə gələn Fransa-Azərbaycan Dostları Assosiasiyasının nümayəndə heyəti Cəbrayıl rayonunun Cücük Mərcanlı kəndində olub. Gördüklərindən təsirlənən qonaqlar Azərbaycanın digər torpaqlarının da tez bir zamanda geri qaytarılacağına ümidvar olduqlarını bildiriblər. Uzun müddət Ermənistanın nəzarəti altında qalan 2016-cı ilin aprel ayında isə Lələtəpə yüksəkliyinin azad edilməsi ilə yaşayışın bərpa olunduğu Cocuq Mərcanlı kəndinə gələn qonaqlar burada yaradılan şəraitlə tanış oldular. Onlar kənd sakinləri ilə də görüşüblər. Bugün biz Cocuq Mərcanlıda yenidən məskunlaşan sakinlərlə tanış olduq. Bu çox təsirli andı. Burada gördüklərimiz bizə o ümidi verir ki, artıq Azərbaycanın işğal olmuş torpaqları geri qaytarılmalıdır və bütün qaçqın və məcburi köçkünlər öz doğma torpaqlarına qayıtmalıdır. Fransaya qayıtdıqdan sonra buradakı insanların öz torpaqlarına necə bağlı olmaları və burada gördüklərimiz barədə Fransa ictimaiyyətinə məlumatlar çatdıracağıq. Bundan başqa bütün gücümüzlə Azərbaycanın torpaqlarının geri qaytarılmasında öz yardımını göstərmək üçün Fransa hökumətinə təsir göstərəcəyik. Burada olmaq mənim üçün çox təsirlidir. Eyni zamanda məndə ümid hissləri yarandı ki, tez bir zamanda Azərbaycanın işğal altında olan digər ərazilər də azad olunacaq. Bugün burada yaşayan əhalinin necə sülhsevər olduqlarına şahidlik etdim. Onların yeganə istəyi öz əzəli torpaqlarında yaşamaqdır. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədr müavini Fuad Hüseynov deyir ki, qonaqların ölkəmizə gəlməsinin əsas məqsədi qaçqın və məcburi köçkünlərin şəraiti ilə yaxından tanış olmaqdır. Fransada Ermənistan diasporasından bilirsiniz ki, rolu da çox böyükdür, onların təsiri çox yüksəkdir. Və məhz bu baxımdan Fransada yerləşən Azərbaycan Dostları Assosiasiyasının nümayəndə heyətinin burada gördüyünüz kimi Fransa ictimaiyyətinin nüfuzlu şəxsləri təmsil olunur. Məhz onların səfəri və Fransa ictimaiyyətinə bununla bağlı hesabatı, ictimailəşməsi çox böyük rol oynayır. Daha sonra qonaqlar Şuşa məscidinin bənzəri olan məscidə, eləcə də digər infrastruktur obyektlərinə və kənddə fəaliyyət göstərən məktəbə baş çəkiblər. Vicay Cahangirli, Mirislam Əhmədoğlu, Aytən Əhmədova, ATV Xəbər, Cəbrayıl.